Zəlzələ bölgəsinə səfər edən Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Kahramanmaraşda Azərbaycan könüllüləri ilə görüşüb. Ölkə başçısı zəlzələdən zərər çəkənlərə dəstək məqsədi ilə qardaş ölkədə olan könüllülərin fəaliyyəti ilə maraqlanıb. Onlara təşəkkür edib. Xatırladaq ki, zəlzələdən dərhal sonra Prezident İlham Əliyevin tapşırığı ilə qardaş ölkəyə dəstək tədbirlərinə başlanılıb. Geniş miqyaslı tədbirlərə Azərbaycanın könüllü gəncləri də qoşulublar. Belə ki, ötən həftə ərzində təbii fəlakətdən ən çox zərər görmüş Kahramanmaraş Hatay və Adıyaman bölgələrindəki çadır şəhərciklərində könüllü kimi çalışan 100 Azərbaycanlı gənc minlərlə zərər çəkmiş şəxsə, habelə həssas vəziyyətdəki yüzlərlə uşağa xidmət edib. Onlar öz növbəsində ərzaqların, xəstəxanalara tibbi ləvazimatların daşınmasında, gətirilən yardımların paylanmasında iştirak ediblər. Onu da qeyd edək ki, Türkiyə Prezidenti ötən gün isə Hatayda Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri ilə də görüşüb.